Mingəçevirdə qətl törədilib. APA-nın məlumatına görə şəhərin Aydın Məmmədov küçəsi 11 ünvanında 3 nəfər arasında dava düşüb. Nəticədə 60-cı il təvəllüdlü Rizvan Məmmədov və onun dayısı 55-ci il təvəllüdlü Eldar Abbasov öldürülüb. Ağır xəsarətlər alan hər iki şəxs xəstəxanaya çatdırılsa da, onlardan Eldar Abbasovun həyatını xilas etmək mümkün olmayıb. O aldığı xəsarətdən xəstəxanada ölüb.